Aydın bəy, Milli Şura Müsavat və Reala təkliflər göndərsə də, Real sonunda bu mitinglə bağlı təklifi qəbul etmədi və Müsavat da birgə AXSP mitinglərə getdi. Ümumiyyətlə, siz bu addımları necə dəyərləndirirsiniz? Bir intellektuallara əlbəttə ki, ölkədə baş verən bütün prosesləri biz diqqətlə izləyirik və lazım gələndə öz ictimai mövqeyimizi ortaya qoyuruq. O cümlədən də qarşıda gələn 11 aprel prezident seçkiləri ilə əlaqədar müxalifətin və iqtidarın keçirdiyi aksiyalar bizim üçün maraqlıdır. Ən azı ona görə ki, biliriz ki, biz yaradıcı şəxsi, bununla bağlı isə sosial mediada isə alternativ klassik mediada və televiziyada tez-tez bunlarla əlaqədar fikirlərimizi bölüşürük və cəmiyyət üçün maraqlı ola biləcək problemlər ətrafında müzakirələr aparırıq və son mitinglə bağlı, onu deyim ki, klassik, ənənəvi bizim sağ yönümlü partiyaların keçirdiyi kiçik bir mitingi əlbəttə ki, biz ölkədə baş verən ictimai-siyasi hadisələrin böyük bir faktı kimi götürə bilməliyik. Çünki 1500 insan heç də Azərbaycan cəmiyyətinin böyük əksəriyyətinin, 10 milyonlu Azərbaycan cəmiyyətinin böyük əksəriyyətinin bir hissəsi sayılmır. Orada nəzərə alaq ki, mitingdə iştirak edən insanların böyük bir hissəsi həm də sadəcə bir bekarçılıqdır, vaxt öldürmək üçün və nə isə müşahidə etmək üçün yəni ora gəlmiş insanlardır. Çünki bilirsiniz ki, inşaf etmiş ölkələrdə futbol yarışmaları olur, stadionlara insanlar axışırlar, özlərinin içində olan o aktivliyi nümayiş etdirirlər. Amma bizim kimi ölkələrdə bəzən əhalinin böyük hissəsi işləsə də, kiçik bir hissəsi, işsiz hissəsi belə mitinglə olan zaman, siyasi hadisələr baş verən zaman gedirlər müşahidəçi kimi orada baxırlar. Mən onu da qeyd edim ki, sizin qeyd etdiyiniz kimi ənənəvi partiyalar bilirsiniz ki, yeni yaranmış siyasi qüvvələri heç qəbul etmək istəmirlər. Onların içində Real hərəkat da var və digər yeni təşkilatlar da var. Onların bir nümayəndəsi Tural bəy bilirsiniz ki, həm də prezidentiyə namizədliyini verib, iddialı bir şəxs kimi. Ənənəvi müxalifət özünü yeni etmələr kimi aparır. Son 15 ildə biz ənənəvi müxalifətdən artıq yorulmuşuq. Seçkilər olur, referendum olur, bələdiyyə seçkiləri, milli məclis seçkiləri, prezident seçkiləri ənənəvi müxalifətin bir bəhanəsi var ki, qeyri-demokratikdir və çəkili qırağa oturur bir yerdə, ya aktiv, ya passiv öz etirazını bildirmək istəyir. Amma görürsünüz, passiv etirazını boykotla bildirdi, Azərbaycan cəmiyyəti onu dəstək eləmədi. Aktiv etirazını yenə də mitinglər şəklində və yaxud sosial şəbəkələrdə etiraz şəklində, aksiyalar şəklində bildirir. Yenə də Azərbaycan cəmiyyətinin böyük bir hissəsi bunu qəbul etmir. Səbəb nədir? Bax, müxalifət bunun üstündə oturub durmalıdır və müzakirələr aparmalıdır öz aralarında. Mən nə üçün bunu deyirəm? Yəni Avropa ölkələrini, Şərqi Avropa, bizə oxşar Şərqi Avropa ölkələrini, hətta Afrika və Şərq ölkələrinə fikir verəndə bizim müxalifət çox həddindən artıq çox ölgün görsənir. Yəni müxalifət ki, ictimai siyasi hadisələrdə iştirak etmək istəmir. Bunlar yalnız hansısa bir grant almaq üçün, hansısa bir proseslərə nəyisə öz səsini göstərmək üçün, özünü reklam eləmək üçün müəyyən bəyanatlar verməklə və yaxud boykot taktikasını seçməyi elan etməklə bu ictimai siyasi hadisələrdə özünün varlığını sübut etmək istəyir. Amma bu düzgün deyil və eyni zamanda Bəstrin, yəni klassik müxalifət nümayəndələri, onların bir çox liderləri bilir ki, həm də istefa veriblər, siyasi partiyanın lideri olsa da, amma partiya rəhbərliyinə istifa veriblər. Amma oradakı insanlar, xüsusən də artıq 20 ildən çoxdur ki, eyni insanlar siyasətdə var və bunlar uğur qazanmırlar, bunlar gənclərə də imkan vermirlər. Yeni nəsil gəlir və bu insanlara imkan vermək lazımdır. O gün mən real hərəkatda müəyyən mənədə intellektualların toplaşdığı bir hərəkatdır və onlar mitingə getməməklə əslində klassik müxalifətə ölümcül bir zərbə vurmuş oldular və Azərbaycan cəmiyyəti bilirsiniz ki, 60%-dən çox gənclərdən ibarətdir, yeni nəsil nümayəndələrindən ibarətdir və bu yeni nəsil İstər ola bilər ki, onun bir hissəsi iqtidarda olan bir çox, deyək ki, öz yerində olmayan, vəzifəsində olmayan məmurlara qarşıdırlar və etirazlarını sosial şəbəkədə bildirirlər. Eyni zamanda həm də müxalifətə qarşı etirazlarını bildirirlər, mitingə qoşulmamaqla. Halbuki, yəni bilirsiniz ki, gənclik həmişə miting həvəskarı olur, həmişə belə qızğın diskussiyaların həvəskarı olur. Amma görürsünüz ki, yəni mitingdə də biz çox az sayda yəni yeni nəsil nümayəndələrini gördük. Milli Şuranın sədri Cəmil Həsənli müraciət eləmişdi Müsavat Partiyasına. Eyni zamanda Reala müraciət eləmişdi, Midiyə müraciət eləmişdi. Müsavat Partiyası həmin təklifi müsbət dəyərləndirdi və razılıq verdi və Müsavat Partiyası var gücünlə 10 mart mitinginə hazırlaşır. Partiya strukturları bu sahədə ciddi işlər görürlər. Real təşkilatı razılaşmadı birgə miting keçirməyə. Bu onların öz işidir. Onlara uğurlar arzulayıram. Mənə elə gəlir ki, bu məsələsə çox etmək lazımdır. Hər bir siyasi qüvvənin öz belə deyək də, partiya baxımından fərdi işidir. Hənərin öz yanaşması var. Uğurlar diləyirəm. Özləri necə məsləhət bilirlərsə elə davam edəsinlər.
Amma müraciət təkcə Müsavat Partiyasına və Reala, həm də Nida təşkilatına döydü. Həm də ümumən Azərbaycandakı digər siyasi partiyalara, müxalif siyasi partiyalara müraciət var idi. Və düşünürəm ki, ayın 10-da, saat 15-də digər siyasi partiyaların nümayəndələri də məhsul stadionda olacaqdır.